Salam, Azərbaycan dilində xəbərlər proqramı Muan Bey 20.00 olan buraxılış efirdədir, studiyada Emil Əliyevdir. Əlverişsiz hava şəraiti ilə əlaqədar yollarda məhdudiyyətlər tətbiq edilir. Yolun Qudauri-Kobi hissəsində qar uçuğunu təhlükəsi ilə əlaqədar bütün növ nəqliyyat vasitələrinin hərəkətə qadağan olunub. Meta Qudauri hissəsində yalnız yüngül avtomobillərin hərəkətinə icazə verilir. Güclü qar və sulu qar yağması səbəbilə beynəlxalq əhəmiyyətli Tbilisi-Senaki-Lese-Lidze avtomobil yolunun bəzi hissələrində qoşqulu və yarım qoşqulu avtomobillərin hərəkəti qadağan edilib. Digər növ avtomobillərin hərəkətinə icazə verilir. Hərəkətin məhdudiyyətləşdirildiyi Saçxeri-Oni yolunda da qar yağır. Kutaisi-Çxaldubo-Çxageri-Lentexi Lastili yolunda da nəqliyyatın hərəkəti məhdudlaşdırılıb. Yanvarın 1-dən 10-una dək dövlət sektorunda qeyri-iş günləri elan edilir. Qərar Koordinasiya Şurasının bugünkü iclasında qəbul edilib. Özəl sektorun belə bir öhdəliyi olmayacaq. İclasdan sonra gecə klubları ilə bağlı da açıqlamalar verilib. Operativ qərargah rəhbərinin sözlərinə görə onların bu vaxta dək hələ də fəaliyyətə göstərilmək hüququ yoxdur və ötən həftə görülən tədbirlərlə artıq əmək müfəttişliyindən müvafiq reaksiya verilib. Xatırladaq ki, gecə klubları bu vaxta dək fəaliyyətin qadağan olunduğu yeganə sektordur. Gürcüstanda omikron ştamına 24 yeni yoluxma halı qeydə alınıb. Əksəriyyəti bir neçə gün əvvəl təsdiqlənmiş 2 yoluxma halının kontaktıdır. Bir hissəsinin isə müxtəlif ölkələrdə səyahət tarixçəsi var. Xəstəliklər Nəzarət Milli Mərkəzindən yanvarın sonunda ölkədə dominant ştamın omikron olacağı və çox güman ki, klinikada iş yükünün əhəmiyyəti dərəcədə artacağı proqnozlaşdırılır. Virusun yeni versiyasından qorunmaq üçün əsas tövsiyə maska taxmaq və peyvənd olunmaqdır. Lakin bu dəfə mütəxəssislərin fikrincə peyvəndin 2 deyil, 3 dozası vurulmalıdır. Məhz buna görə Amiran Qamxilicə hesab edir ki, yanvar ayından 3 dəfə peyvənd olunmuş şəxslər tam peyvənd olunmuş hesab edilməlidir. Dekabrın 25-də Mestiyə Qudauri və Qocaeli Xizək mövsümü açılacaq. Dağ kurortlarının inkişafı şirkətinin məlumatına görə yeni mövsümdə ziyarətçilər təşkil edilmiş infrastrukturla qarşılanacaqlar. Mestiyada şəhərin mərkəzində Hatsfali kurortu ilə birləşdirilən açıq tipli kanat yolu, həmçinin Zuruld dağında da 10 nəfərlik gondola tipli ən müasir kanat yolu kompleksi açılacaq. Kanat yolunun daşıma qabiliyyəti ilkin mərhələdə saatda 1800 sərnişindir ki, bu da 2400 sərnişinə qədər artırıla bilər. Qudauri-da 18 kanat yolu fəaliyyət göstərəcək. Bakur, yəni Xizək sahəsinə gəlincə, dekabrın 25-də iqlim şəraiti ilə əlaqədar Xizək infrastrukturu istifadəyə verilməyəcək. Lakin yağıntı və şaxta olması halında bu kurortlarda kanatlar normal fəaliyyət göstərəcək. Gürcüstanın dağ kurortlarında Xizək yollarının təhlükəsizliyi dağ kurortlarının inkişafı şirkətinin xilas etmə xidməti və dağ patrolu tərəfindən təmin edilir. Fevralın 1-dən Tbilisidə ictimai nəqliyyatda bir dəfəlik gediş haqqı 1 lari olacaq. İndiyə dək rüsum 50 tetri idi. Kaxa Qaladzenin Tbilisi hökumətinin bugünkü iclasında bildirdiyi ki, metro, avtobus və mikroavtobus istifadəçiləri abunəçilik əldə edə bilmə imkanına malik olacaqlar. Limitsiz bir günlük kartın qiyməti 3 lari, 1 həftəlik 20 lari, 1 aylıq 40 lari, 1 illik limitsiz sayahət kartının qiyməti isə 250 lari olacaq. Meriyadan bildirirlər ki, həssas təbəqələr, şagirdlər və müəllimlər kimi müəyyən kateqoriyalar pulsuz və ya indirim səyahətdən faydalanacaqlar. Prezident sarayında siyasi barışlıq üçün partiyalarla görüşlər davam edir. Eleni Xoşdariyev və Tamar Çuqoşvili səhər saatlarından Salim Zorabişvili ilə məsləhətləşib. Bugün Orbeliyani sarayında Girçi Daha Çox Azadlıq Naminə Təşkilatının lideri Zura Caparidze'də olub, Ombudsman Nino Lomjariya'da Salome Zorabişvili ilə görüşüb. Gürcüstan parlamenteri Lotariya azartlı və uduşlu oyunlarla bağlı tənzimləmələrə dair qanunu təsdiqləyib. Qanun layihəni 82 deputat
dəstəkləyib. Bir deputat isə əleyhinə səs verilib. Qanunvericilik dəyişiklikləri azadlı və uduşlu oyunlarda iştirak edənlərin yaş həddini artırmağı nəzərdə tutur. Konkret olaraq 25 yaşdan kiçik şəxslərin oyunda iştirak qadağanı olunacaq. Eyni dəyişikliklərə əsasən Gürcüstan verici kartları ilə xarici oyun şirkətlərinə onlayn ödənişlər qadağan ediləcək. Layihəyə əsasən kommersiya bankları və mikromaliyyə təşkilatlarına daxil olmaqla bütün verici xidməti təminatçılarının öz xeyrinə ödənişləri təmin etmək üçün xarici oyun şirkətləri ilə əlaqədar saxlanılması qadağan ediləcək. Yeni qaydalar verici dəyişiklikləri istisna olmaqla 2022-ci il martın 1-dən qüvvəyə minəcək. Verici dəyişiklikləri isə yanvarın 1-dən qüvvəyə minəcək. Başnazir parlamentin qəbul etdiyi qərara sosial şəbəkədə münasibət bildirir. Xatırladaq ki, bu tənzimləmələrin tətbiqi İrakli Qaribaşvilinin təşəbbüsü olub. Mən azadlı oyunların tənzimləməsini dəstəklədiyinə görə parlamentə eləcə də ilk gündən böyük ictimai əhəmiyyət kəsb edən bu təşəbbüsü dəstəkləyən insanlara təşəkkür etmək istəyirdim. Deyə başnazir yazıb. İrakli Qaribaşvilinin də qeyd etdiyi kimi, dəyişikliklərə əsasən azadlı oyunlara çatımlılıq 1 milyon yetkin vətəndaş üçün məhdudlaşdırılacaq. Mixail Saakaşvilinin növbəti məhkəməsi və sərhədi keçməsi məsələsi ilə bağlı müzakirə. Proses qısa olub və heç Mixail Saakaşvili də iştirak etməyib. Bir sıra vəsatətlər müzakirə olunub. Prokurorluq işin materiallarına Mixail Saakaşvilinin 3 mobil telefonundan aparılmış ekspertizanın nəticəsini əlavə edilməsini tələb edib və məhkəmə bunu təmin edib. Bundan başqa müdafiə tərəfi empatiya mərkəzinin hesabatının məsələyə daxil edilməsini xahiş edib və bu da məhkəmə tərəfindən təmin edilib. Keçmiş prezidentin telefon zənglərinin bərpası ilə bağlı vəsatəti isə təmin edilməyib. 13 yanvar 2022-ci il tarixində sərhədi keçmək ilə bağlı növbəti məhkəmə iclası keçiriləcək. Xatırlatmaq istərdik ki, Mixail Saakaşvili barəsində Gürcüstana qayıtdıqdan və həbs edildikdən sonra ittiham irəli sürülüb. Ombudsman mediaya Nino Tsminda pensionatındakı vəziyyətlə bağlı yenilənmiş məlumat verib. Onun sözlərinə görə, iyun ayından sosial işçilər və xalq müdafiəçisi aparatının nümayəndələri manesiz olaraq müəssisəyə daxil ola bilsələr də Nino Lomcaria pensionatındakı problemlərdən, o cümlədən istintaq orqanlarının laqeydliyindən danışır. Ombudsmanın sözlərinə görə, internetdə hələ də sağlamlıq imkanları məhdud bir uşaq var ki, onun da orada olması məhkəmənin qərarı ilə icazə verilmir. Bununla yanaşı, uşaq evində iki uşağın psixoloji dəstəyə ehtiyacı var, lakin bu vaxta dək onlara bu imkan verilməyib. Bu, sizə bugünlük çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.